İsrail yeni növlü koronavirus tədbirləri çərçivəsində Almaniya, İspaniya, Yunanıstan, Hollandiya və Cənubi Kiprum ölkələrindəki səfirliklərini bağladığını açıqlayıb. İsrailin Yedi Oth Ahronot qəzetinin verdiyi məlumata görə, İsrail Xarici İşlər Nazirliyinin yazılı açıqlamasında səfirliklərin İsrailin Berlindəki səfiri Jeremy Isakrav və müavinin COVID-19 tutulmasından sonra bağlandığı bildirilib. Səfirliklərin bağlandığı və işçilərin Madrid konsulluğunun COVID-19 ilə əlaqədar karantinə alındığı bildirilən açıqlamada Afinə səfirlikinin işçiləri nən birinin vəhiyyət yoldaşı və bir qızın virusa yolxduğunu müəyyənləşdirməsi nəticəsində səfərlərin bağlandığı qeyd edilib. Açıklamada İsrailin Haqadaqı səfirlikində işləyən şəxslərdən birinin və Kifer Rum rəhbərliyinin COVID-19 şübhəlisindən sonra səfərliklər bağladığı açıqlanıb.